belamızı salam ya. Ha isterdim başka bir analarımızın haziyetine toplum. Birinci Karabağ dövüşlerinde bizim kahraman analarımız hansı ki bugün de benim yadımdan çıkmıyor. En çetin günler idi. Analarımız, bacılarımız lirikten zorablar tokuyordu. Vay özgürlük sözlerini onun içine yazırdı. Şahsen onlardan bugünkü günde bir nefer de buradadır. Ben Celil Məlim. Minnettarım. Həmin dövrdə Cəlil müəllim yanında da bizim ziyalılardan 3-4 nəfər onları kənd və kənd yığıb əlavə əskərə lazım olan qazamaq toplayıb bizim üçün Beyləqana, aramı düzünə, döyüş mövbeyinə gətirirdi. Mən qəhrəman analarımıza minnətdaram. Mən bir daha analarımıza minnətdaram. Bu cür evlatlar böyüdü. Mənim birinci Qarabağ döyüşündə əskərim, ikinci Qarabağ döyüşündə 3 evladım qoydu. Mən bütün şəhidlərə Allahdan rəhmət diləyirəm var. İnnətdarım.